Kəlbəcərdə jurnalistlərdən ibarət çəkiliş qrupu minaya düşüb. Susuzluq kəndində qrup aparan KAMAZ markalı sərnişin avtomobilinin partlaması nəticəsində Azərbaycan Dövlət Televiziyasının operatoru Siraj Abuşov, Azərtac Xəbər Agentliyinin müxbiri Məhərrəm İbrahimov və Susuzluq kənd inzibati ərazi dairəsi üzrə nümayəndəsinin müavini Varif Əliyev həlak olub. Dövlət Televiziyasının rejissoru Emin Məmmədov, sürücü və kənd sakini də daxil olmaqla 4 nəfər isə yaralanıb. Hadisənin tank əleyhinə minanın partlaması nəticəsində baş verdiyi ehtimal edilir. Arxada oturan, bu arxa insanlar oturan, yəni yerdə avtobus hissəsində. Çəkiliş qrupu 7 aya yaxındır ki, Qarabağa ezam olunub və işğaldan azad olunmuş rayon və kəndlərdə dağıntıların foto-video sənədləşdirilməsini aparırdılar. Hər bir kəndə daxil olanda o kənd barədə ümumi məlumat toplayıram. Məsəl üçün elə kəndlərdə var ki, yəni ermənilər orada bir salamat bir şey qoymayıb. Yəni evin belə deyək, bünövrəsi qalmayıb. Həmkarları onları indi xoş xatirələrlə anırlar. Məhrəmi harda axtarırdıq? Fövqəladə hallarda axtarırdıq. Yanğınlar olurdu, orada olurdu. Su basırdı, orada olurdu. Gecələr yatmırdı, eləmirdi. Həmişə də zarafatçı, həmişə də belə. 12 il ərzində Məhrəm İbrahimovla eyni otaqda otururuq, eyni şöbədə çalışırıq. Buna görə də bugünkü itki mənim üçün xüsusilə ağırdır və təbii ki, danışmaq çox çətindir. Məhrəm həmişə intizamlı, mehriban, işinə məsuliyyətli, dostluqda, işində etibarlı, vəfalı olması ilə seçilirdi. Hadisədən sonra yerli və xarici media qurumlarının əməkdaşları Dövlət Televiziyasının binası qarşısına gələrək həmkarlarını çiçək dəstələri ilə anıblar. O mütəmadi mənə müraciət eləyirdi ki, operator kimi döyüş bölgəsində çəkilişlərə mən onu göndərim, o zonaya. O təzə ailə qurmuşdu, mən hədəsə bilirdim təzə ailə qurub, onun üçün onu saxlayırdım, qoymurdum getməyə. Müharibə bitdikdən sonra o təkidlə istədi ki, onu göndərim. Hədəsə bir 20 gün sonra, müharibədən sonra biz onu göndərdik. O vaxtdan o demək olar ki, burada heç oturmurdu. Yəni nə qədər yorulsa da, əziyyət çəksə də, yəni zarafatlarından qalmazdı. Onun zarafatları çox zarafatçılıydı, mehriban adam idi. Biz də vətənpərvər, çox vətənpərvər. Qubatda alınanda necə sevinmişdi. Deyirdi ki, gedəcəm qardaş, gedib mən orada işləyəcəm, bölgə operatoru olacam. Hərdən də zarafat eləyirdi ki, oranın bölgə operatoru mən olacam, mən işləyəcəm. Qələmin, mikrofonun, kameranın çoxdan silaha çevrildiyi dünyada haqq səsimiz uğrunda döyüşdə həlak olan bütün həmkarlarımıza Allahdan rəhmət diləyirik. Elgiz Nəbili, Sərxan Daşdəmirov, Səfər Nəzirov, ITV Xəbər.